Azərbaycan-Laçın-Xan kəndi yolunda nəzarət buraxılış məntəqəsi yaratmaqla təkcə erməni təxribatlarının qarşısını almadı, həm də ərazi bütövlüyünü tam bərpa etdiyini bir daha təsdiqlədi. Bu yolun nəzarətə götürülməsi Ermənistanın Rus sülh məramlılarının kuryerliyində son vaxtlar artan qanunsuz hərbi daşımalarının qarşısını almaqla yanaşı, Qarabağdakı separatçıların ölkəmizə qarşı müqavimət gücünü də qırmış oldu. Düzdür, buna kimi ekoaktivistlərin keçirdiyi etiraz aksiyası ermənilərin qanunsuz əməllərinin qarşısına sədd çəkirdi. Amma yeni quraşdırılan nəzarət buraxılış məntəqəsi ermənilərin ara yollarının da önünü kəsti. Millət vəkili, Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əskərov Azərbaycan-Ermənistan sərhəddində nəzarət buraxılış məntəqəsinin qurulmasını tarixi hadisə adlandırır. Cənab prezidentin çox böyük siyasi iradəsi ilə bu məsələ həll olundu. Yəni orada artıq bizim sərhəd qoşunlarının nəzarət buraxılış məntəqəsi fəaliyyət göstərir. Bu nə üçün lazımdır? Çünki biz dəfələrlə Ermənistan tərəfinə müraciət etmişdik ki, 2020-ci il 10 noyabr üç tərəfli bəyannaməsinin tələblərinə əməl etsinlər. Yəni, söhbət nədən gedir? Söhbət ondan gedir ki, Azərbaycan ərazisinə separatçıların, terrorçuların, silah daşınmasının, mina daşınmasının və digər qanunsuz hərəkətlərə son qoysun Ermənistan tərəfindən. Biz bunu görmədik. Biz bunu görmədik, amma əlbəttə bizim də səbrimizin bir həddi var. Ona görə cənab prezidentin çox böyük səyi və belə deyək, tükənməz iradəsi, siyasi iradəsi ilə bu məsələ həll olundu. Ermənistanda indi buna qarşı çoxlu narazılıqlar ifadə olunur. Güya bu, belə deyək, Xan kəndində yaşayan ermənilərin vəziyyətini gərginləşdirəcək, çətinləşdirəcək. Heç bir gərginləşmədən, çətinləşmədən söhbət getmir. Humanitar koridor bilirsiniz ki, açıqdır. Yəni, mülki vətəndaşlar oradan gedib gələ bilərlər. Burada heç bir problem yoxdur. Ermənilər əsaslanırlar, yenə dediyim, o 20-ci il 10 noyabr bəyannaməsində. Əslində 10 noyabr bəyannaməsində 9-cu maddədə göstərilir ki, Laçın yolu ilə gedən həm yük maşınlarının, həm də vətəndaşların təhlükəsizliyi Azərbaycan öhdəliyidir. Əgər bu yolda gedən maşınlar, vətəndaşların təhlükəsizliyi bizim öhdəliyimizdirsə, deməli biz orada belə bir məntəqəni quraşdıra bilərik və bu bizim daxili hüququmuzdur, suveren hüququmuzdur. Burada bəyannaməyə zidd heç nə göstərilmir. Azərbaycanın Laçın yolunda nəzarət buraxılış məntəqəsi yaratması yalnız Ermənistanı deyil, onun xaricdəki havadarlarını da narahat edir. Milli Məclisin sədri müavini Əli Hüseynov deyir ki, buna səbəb onların 2020-ci il 10 noyabr sazişini ignor etmək istəyidir. Çünki o sazişlə Qarabağ konfliktinə son qoyulmuş, Azərbaycan ərazi bütövlüyü təmin olunmuş bütün Azərbaycan ərazisində. Yəni, de jure, hüquqi olaraq. Sadəcə müəyyən bir hissədə, yəni faktiki olaraq, Rusiyanın sülh məramlarının iştirakı, o cümlədən Türkiyə, Rusiya birgə müşahidəçiləri də mövcuddur. Bu deməkdir ki, Azərbaycan ərazisində, yəni Azərbaycan-Ermənistan sərhədində, indi daha dəqiq desək, keçmiş Sovet Azərbaycanı və Sovet Ermənistanı sərhədində, sərhəd məntəqələri qurulmalıdır. Onlar o noyabr sazişini belə izah etməyə cəhd edirlər ki, güya bu koridorda hərəkət, yəni Ermənistandan Azərbaycana hərəkət koridor vasitəsilə onlar sərbəstdilər və heç bir buraxılış məntəqəsi güya nə zamansa qurulmayacaqdır. Dəfələrlə Azərbaycan müxtəlif faktlarla sübut edir ki, Azərbaycan tərəfindən heç bir mane yaradılmır. Bu dövr ərzində Azərbaycan ekoloqları fəaliyyət göstərəndə də Şuşada, Xankəndi yolunda. Bir daha biz nümayiş etdirdik ki, o tədbirlər belə Xankəndi ilə Ermənistan arasında, ermənilərlə icması ilə Ermənistan arasındakı əlaqəyə heç bir maneə yaratmır. Bugün Azərbaycanın Laçında sərhəd buraxılış məntəqəsi yaratması da həmin məqsədə xidmət edir. Heç bir halda hər hansı bir əlaqələrə məhdudiyyət qoyulmur, amma əlbəttə ki, bu Azərbaycanın suveren hüququdur. Bütün, belə deyim ki, marşrut üzrə yoxlamaları həyata keçirmək.
Azərbaycanın öz ərazisində nəzarət buraxılış məntəqəsi qurması onun suveren hüququdur. Proses beynəlxalq hüququn prinsiplərinə də tam uyğundur. Digər tərəfdən bu 2020-ci il 10 noyabr sazişinin icrasını sürətləndirən vacib amildir. Çünki yalnız belə bir təhlükəsiz şəraitdə sülh müqaviləsinin imzalanması tezləşdirilə bilər.